Mən bir kəlməmdə misralarımda da yazmışam. Həyat mürəkkəbdir. Mürəkkəbi mürəkkəblə yazmazlar. Mələklərin mehrabı göylərin sehrabıdır. Qoyun biz səmadan qidalanaq. Çox gözəl. Və indi sizin qarşınızda həmişə cavan, həmişə gözəl xalq artisti, sənət kraliçamız, estrada musiqisinin anası Flora Kərimova çıxış eləyir. Buyurun Flora xanım. Gözəl bir mahnı gəlir. Çox gözəl bir ifa. Siz görürsünüz ki, Flora xanımın özü gözəl olmaqla yanaşı, səsi də elə bil ki, neçənci illərdə, nə bilim, 50-ci, 60-cı illərdə necə idi, elə həmin səs qalıb. Görürsünüz, bunun özü çox böyük xoşbəxtlikdir. Mən deyirəm ki, Allah dərd verdi ki, onun oğutmağa bir yeri də olur da, qurban olum Allaha, səsimə dəymədi. Ay Allah. Hər şeyi korreksiyaladı, aldığın aldı. Ancaq
sizleri sevdiren bir şeyi elimden almadı o sesimi. Allah evlatlarıma da kıymasın, torpağıma ve sizlere kıymasın. Amin, amin. Programla bağlı mənim qonaqlarla həmişə xatirələr, belə maraqlı hadisələri danışam. İndi yəqin ki Flora xanım məndən inciməz. Bir istəyirəm xatirəmi danışam. Keçən dəfə Niyaməddin müəllim haqqında danışdım da sizə. Niyaməddin Musayev toy olsun vaxtıdır. Bizdə də bir oğlan, bir qız yetimdilər bunlar. Bunların toy olmalıdır. Niyaməddin müəllim baxıb efirdə həyat yoldaşından ikisi baxırlarmış da həmişə belişə deyib mən gedib o toyda iştirak edeyim. Yetim qızdır. Həmin gün də bizdə tamamilə başqa bir qızın toyu idi. O yetim qızın toyu deyildi. Bir də gördüm siyahıda adı yox. Niyaməddin müəllim girdi içəri qəşəng geyinib. Bir oxuyur, bir belə gözəl iştirakçıları gətirdi. 500 manatda qıza pul verdi belə paketin arasında verdi qıza ki bunu da hə. Toy qutarıb, səhər açılıb, Niyaməddin müəllim oturub yoldaşından televiziyanın qarşısında boyu görüb bu yetim qız yenə də oturub nədir orada elçi kürsüsündə. Belə vay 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 bir gün içində bu nə oldu bu? Götürüb mənə zəng edib. Ay Elciz, o yetim qız yenə oturdu orada. Bilmirəm bunun toy olmadı. Yenə 30 dəfə sarıldı. Deyirəm ki, ay Niyaməddin müəllim, o qız deyil, siz səhv salmısınız, oxşatmışsınız. Kişi elə pis oldu, kişi elə pis oldu. Niyaməddin müəllimdən bir mənim başıma gələn bir 15 ilin, 20 ilin söhbətidir. Onda hələ cavan idim. Niyaməddin müəllim bir konsert var idi. Daha doğrusu belə restoranda görüş vardı. Aygün xanım Kəzimovla görüşüydü. Yerlər hamı dolu, Niyaməddin müəllim gəldi. O dedi, qəşək geyini beli, burada qalsdı. Saçlardakı bilirsiniz də, burada var, burada yox. Gəlib gözü axtarır. Gördüm ki, yer tapa bilmir. Durdum ki, Niyaməddin müəllim, oğlum. Cavanşir Kuliyev oturmuşdu yanında dedi, hər şey eşitmişdim. Bunu da eşitdim. Demek bir nəfər var, adını çəkməyəcəm. Adını çəkməyəcəm. Bir məsələ ilə bağlı Flora xanımı çox əsəbləşdirib. Adam səhv eləyib, həqiqətən səhv eləyib. Flora xanım çağırıb ki, bunun aşın suyunu versin evdə. Çağırıb evə, adamı otuzdurub, indi neymişsən turşulaş, döşür buna. Bu ne böyle. Bu yazıqda indi oturub belə sıxılıb birdən biraz pauz eləyib deyir. Oy sizin xaroşu doğuya eski kuşeş. Yaxşı bir doğa pişirmişəm, yiyirsəm. Oradan boğazından dış su da keçməz. O boyda müsibətdən sonra oy xaroşu doğuya eski kuşeş sizin. Ay Allah. Canım benim.